kanala abunə olmağı və bildirişlər açmağı unutma. Hə, salam dostlar, Dirigintə Septem kanalındasınız. Məni sadəcə Septem deyə müraciət edib çağıra bilərsiniz. Bu isə Call of Duty oyunun davamıdır. Gördüyüm qədərlə oyunu bəyəndiniz. Daha doğrusu reaksiyalarınızdan gördüm ki, oyunu bəyəndiniz. Məncə oyunu bəyəndiniz. Bəyənməyə də bilərsiniz, problem deyil. Hə, mənə gəldi ki, oyunu bəyəndiniz. Daha doğrusu mənə elə gəldi ki, oyunu bəyəndiniz və qərara gəldim ki, oyunu davam eləyim. Təbii ki, yenə bilmirik hara gedirik, necə gedirik. Və kilsədən 2 dənə yol var. Aşağı yol var, yuxarı yol var. Kilsədən aşağı getmək istəyirəm. Biraz bu tərəflərə. Burada nəsə boşluq var. Mənə bura çox qəribə gəlir. Bir də burdakı boşluq qəribə gəlir. Ona görə də bu iki yoldan birini seçdik, bilmirəm hansını. Hə, yəqin ki, yuxarı yolu seçdik təsadüfən. Bilmirəm, biraz burada qarışıqdır yol. Ah, düz seçdim də, hə. Burada biraz yol qarışıqdır. Qayd ediliyor. Oyunun bir dənə mənim üçün minusu var. Həmən minusda xəritədə harda olduğumu göstərməməkdir. Oh, düz dedim də, biraz aşağı tərəf getdik, hə. Xəritədə harda olduğumuzu göstərməməkdir. Onu da biz təxmini oynaya-oynaya başa düşə bilirik də. Yəni, məsələn, burada işarə gəldi. Deməli, bura kampdır. Deməli, bura save zonlardır. E düyməsini basıb, hə, E düyməsini basıb. Aaa, fast travel hissələri də bu. Fast travel var deməli bu oyunda. Yəni, biz bu campfire-larda, tonqallarda dayanıb başqa tonqallara köç eləyə bilirik. Sürətli şəkildə. Burası bizə hal-hazırda o lazım deyil. Daq, mənə lazımdır ki, mümkün qədər çox sənət toplayım, kağız toplayım ki, oyun haqqında daha çox şeylər öyrənim. Hekayəsi haqqında, lore haqqında daha çox öyrənim. Aha. 58N25Y 58N25Y Ha? Nədir ki, bura belə görəsən belə? Tak, məncə mühim yerlərdən biridir. Və arxa fonda yenə nəsə eləməyə başladı. Xoşuma gəlmir də belə şeylər olanda. Aha, bunun üstündən çıxa bilərəm, mən görəsəm belə. 68N34Y Aha! Heç nə başa düşmədim. Aha eləməyimə baxmayın. Tak, burada nəsə var? Hə, kağızdır. Sadəcə mən ora necə keçə bilərəm, maraqlı sualdır. Ola bilər ki, dağı yarıb keçməliyik necəsə və ya o bir tərəfdən. Çünki bunun başqa keçid varmı burada? 68 nə bilim nə? Bizim şeylər ara... Hə, 54-61. Daha budur da. Deməli, yeni bir şey öyrəndik. Özümüzü atmamalıyıq hündür yerlərdən. Yəqin ki, bu tərəfə getməliyik. Biz birinci dəfə bu tərəfə getdik. Bu tərəf dedi ki, yox, bu tərəf uyğun deyil, olmadı. Yəqin abxod eləməliyik, yəni ətrafını kruq vurmalıyıq ki, gedib çataq. Yaxşı, ümid eləyək ki, o şeylərdən biri olmayacaq, burada o vəhşi ruhlardan biri olmayacaq, bizi öldürmək istəyən. Nə deyək onlara, şeytan deyək onlara, nə deyək? Aha, dağların içi ilə keçəcəyik, böyük ihtimal. Orada bir kağız var, çünki o kağızı götürməliyəm mütləq şəkildə. Ki, oyun haqqında heç bir məlumat itirməyək. Aha, yenə bu çöplərdən, yenə bu çöplərdən. Çöp də deyil, ağacdır, kötüydür, nədir yekə. Tak, burada nəsə kruq vurduq. Oraya necə keçə bilərim? Mən qobdən təzəm qaydım ora, dəqiq olsun. Biz ora başqa cürlə keçə bilirik ya yox.
Bir de burada bir tane mənfi bir şey var bu oyunda gördüğüm. Daha doğrusu ikinci minus mənim için. Bizim kahraman çok kaça bilmir. Yani shift'i sıxıram, çok kaça bilmir. Tez yorulur. Aha, yenə başladı kışkırışma. Yenə başladı səslər. Belki burayla belə çıxmaq olur. Bax, kağız səsini eşidirəm. Bilirəm ki, orada kağız var. Həm görürəm kağızı, amma heç bir şəkildə ora keçə bilmirəm. Nə bilim, valla. Əslində, yəni o tərəfə, nə bilim. Bəlkə bura. Burada bir dənə bu var, bayağı. O da buradan yıxıldım bayağı, gördünüz özünüz. Yoxlamaq istədim ki, görüm keçmək olur və yox, təbii ki, keçmək olmadı. Maraqlıdır, maraqlıdır. Yaxşı, buranı unudaq. O bir tərəfdən qayıtmalı olacaq, keçməli olacaq yəqin ki, bura. Xəritədə də təxmini yer bilmirik. Bu arada rəylərdə oxuduğum qədər gördüm ki, oyunun atmosferini bəyəndiniz. Yəni belə qrafikləri falan dedilər, dediniz zordu. Məncə də zordu. Öz vaxtına görə çox zordu. Oyun neçə il bundan əvvəl çıxıb. Aha. Bunu kağız səsi eşidirəm və kağız görürəm. Əla. Əla. Qeyd edildi. Mühafizənin qeydləri mi deyək? Mühafizəçinin qeydləri deyək, belə deyək. Mühafizəçinin dediyi. 72 yaşlı Anna N. Neçə il sustuqdan sonra keçmişindən bir hadisə haqqında danışmaq istəyirdi. Elə də izah elədi. Mən ölümcül xəstəyəm. Mənə itirməyə heç nəyim yoxdur. Və mən istəyirəm ki, elm naminə edilən o cinayətlər üzə çıxsın, bilinsin. Aha. Anna xanım danışırdı ki, bir dənə araşdırma mərkəzi var. Orada qeyri-insani eksperimentlər aparırdılar məhbuslarına. Aha. Nəysə, oxumaq istəyirsinizsə, dayandırıb oxuya bilərsiniz. Çox maraqlı bir temadır. Anna xanım izah edir ki, işlədiyi yerdə insanlarla qeyri-insani rəftar edirdilər. Və eksperimentlər aparırdılar. Oh, gəldik çatdıq bura biz. Düz gəlirmişik. Və heç bir şey onu izah edir ki, bəs sonradan məhbuslardan biri gəldi də dedi ki, bəs məhbuslardan birindən soruşdular ki, bəs burada nə edirsiniz? Deyir, orada bir dənə otaq var ki, bizi buraxmırdılar ora. Kamera. Bu nədir la? Şey yuvasına oxşuyur, canavar yuvasına oxşuyur. Vəbşəm, da Anna xanım bir xüsusi bir obyektdə işləyirdi mühafizəçi kimi və həmən o illər sonra onsuz da ölümcül xəstə idi. İllər sonra danışmağa qərar verdi. Orada həmən yerdə nə baş verib, nələr baş verib vaxtı ilə. Aha, adamım yenə yoruldu. Oyunda pis-pis səslər çıxır məni fikrimi dağdan. Çox pis-pis səslər çıxır fikrimi dağdan. Tak, kilsənin yanına gəldik, çıxdıq yenə. Hə, danışır ki, məhbuslara elə bir eksperiment aparırdılar ki, məhbuslar dəli olurdular. Və başlayırdılar ki, aynən boşluq, boşluğu görürəm, boşluğu hiss eləyirəm, nə bilim, fəzanı hiss eləyirəm, zırtı-pırtı belə temalar. Tak. Sakitləşdi. Ay, yox, hə, tökülmüşdü, elə sakitləşdi. Nəysə, istəsəz dayandırıb oxuya bilərsiniz. Rus dilində gördünüz, türk dilində də orada. Məncə, hamı razı qalacaq. Tak, qaydaq kilsə tərəfə, yaxşı. Kilsə tərəfdən biz çıxaq o birisi tərəfə. Mən prosto, mənə bura qəribə gəlir. Mən bura istəyirdim, baxam. Orada yolunuz düşsə, gedib baxaram. Əslində, yolumuz düşür da, yəni kilsənin girişi budursa,
Mən o birisi tərəflə getmişdimsə, bu dəfə burayla getməliyəm. Elə deyil. Qəbirsanlıq, kilsənin yanındakı qəbirsanlıq. İndi burada ruhlardan falan bir şey çıxsın, gəlsin, haf eləsin. Böyrəyimi aparsın. Tak. Tak, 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 yox. Tak. O xaç. Gör bu boyda xaçı təcrübələnmədim, bir dənə buna gəldim, təcrübələndim də. Kilsədən bayaq aşağı düşdük. Sola. İndi sağa gedirik. Sağ dediğimiz, bak kilsən girişi hanı? Kilsən girişi buradır. Ha, kilsən girişi. Kilsədən sola getmişdik. Elə deyil. Kilsədən. Ha, kilsədən sola buradır, sağa da deməli buradır. Okey. Kilsədən sağa. Prosta yolla gedirik, sol götürürük. Yaxşı. Solu götürək. Bir də mən o ruhların yerləşməyini bilmirəm. Ruhlar dediyimiz o pis şey var idi, bizi öldürən. Gördük sırası bizi öldürdü. Oğreşlər. Onlara şəffaf oğreş deyək. O şəffaf oğreşlər orada yerləşməyini bilmirəm buralarda. Nə hansı qanuna uyğunluqla yerləşib. Yoxsa random şəkildə mi yerləşib. Aha, gəldi eyni yerə çıxdıq ki. Yox, yox, səhv yerə çıxdıq onda. Hə, həmən o şəffaf oğreşlər necə yerləşib bilmirəm xəritədə. Həmişə eyni yerdə mi yerləşiblər, yoxsa random spawn olunur? Ümid edirəm ki, eyni yerdə yerləşiblər və random spawn olunmurlar. Çünki kağız oxuduğum yerdə onlarla üzləşmək istəmirəm, heç özdə. Aha. Kağız səsi eşitmirəm. Uzaqda orada duman görürüm, sarı duman yenə. Hə? Düz yerə gedirik onda. Aha. Bu nədir belə? Kağız səsi eşitirəm. O, qəşəy. Deməli oxuya bilərsiniz dayandırıb. Deməli bilsiz bu nədir? Kiminsə oh, bura. Burdan belə aşağı gedə bilər ya, onda belə çıxır. Deməli, uy bilə, nəsə pis səs çıxdı. Hə, danışır ki, səyahətə başlamamışdan əvvəl o səyahətə hazırlıq mərhələsində olan rutindən danışır. Ay, çöldə qar yağır falan, pullarımızı yığdıq, hər şeyimizi yığdıq, konservanı yığdıq. Arxa fonda niyə yenə canavar hau düşüb? Və hələ bir dənə də canavar olsun görməmiş ya. Ya, canavar görmək daha az qorxuludur, nəinki o ruhları. Mən yolumu yenə azdım. Hə, düzdür, deyən tapdım yolu. Buradan belə körpü də o tərəfdədir. Körpünü də keçirək, o kilsənin yanından qaçmış oluruq. Nə dursun? Hə, düzdürmü? Yox, biraz da aşağıdadır. Biraz da aşağıdadır. Vuram, bura çox, çox qəribədir bura. Bir dənə fikir verin. Dağların arası nəm çat, ağaclar bitir orada. Çox qəribədir. Çox qəribə landşaftı var. 46N, 32Y. 46E... N, 46N.
32Y. Ha, deməli bu kağızların yerini göstərir. Hərənan vaxtı aha, bura imini bura belədir, belə qarlı falan. Deyəsən bu məkandan çıxandan sonra hava düzələr, çünki belə havada daha çətin oynamaq. Deməli divarda gördüyümüz o enlik, tez enlik deyirlər ona, enlik. Coğrafi enlik. Həmən o coğrafi enlik, coğrafi koordinatlar, üzr istəyirəm, koordinatlar. Həmən o coğrafi koordinatlar bizə sənədlərin yerini göstərir, yəni tapa biləcəyimiz. Yaxşı. Faydalı məlumat oldu, düzdür, amma o, bura keçməmişdik. Bu nədir ala? Taxta. Nə yazır ala burada taxta? Körpünün yarısıdır yəqin ki. Mən arxa fonda canavar oluyur, mən də burada bunu görməmişdik. O burada kiminsə şeydir, cəsədi. Yaxşı. Deməli düz yola gəldik. Oyun niyə belə həyəcanlı səslər çıxarır? Niyə belə eləyirsən oyun? Tak, buradan keçmək olmur. Deməli onda buradan keçirik. Kağız səsləri eşitmirəm hələ. Və hiss edirəm ki, körpünü keçəndən sonra nəsə maraqlı bir şey olacaq buralarda. Aha. Hara gedirəm, nəyə gedirəm? Hardayam vapşi? Yəni heç işarə belə yoxdur da. Come on da, yəni yaxşı indi Allah hər tərəfə bir işarə qoyardı azından. Çox belə qarışıq gəlir. Bu oyunun mənim üçün oyunun yeganə minusu o xəritənin yəni xəritədə özünü tapa bilməməyindir. Yəni okey də, yəni kiçik xəritəyə ehtiyac yoxdur. Yəni GTA San Andreas-da olduğu kimi, GTA-da kimi olduğu kimi, digər oyunlarda olduğu kimi minimap lazım deyil, mini xəritə lazım deyil. Sadəcə olaraq bir xəritə olar. O nəysə də ordadır, başa düşdünüz də hansı söz demək istəyirdim ona. Ona ilişməyə özü üçün gəlsin orada. Biz də gəldik mərkəzə çıxdıq. Şükür o kilsə ərazisindən çıx. Ay. Ay sənin. Yox. Yorulma. Xiyar yorulmağa vaxt tap deyə. Donmuş çay ilə belə qalxaq da. Hə, nə dedim? Kiçik xəritə ehtiyac yoxdur. Sadəcə xəritədə harda olduğumuzu görsəydik bəs eləyərdi. Və burada heç nə yoxdur. Burası da donmuş çay. Nə gözəl. Gedək. Şeytan deyir, çit qoş bu oyuna. Yorulmayasan da, yəni sonsuz stamina ilə qaçasan ora bura. Oyunu daha sürətli keçəsən. Amma təəssüf ki, bunu eləməyəcəm. Oy, ay xiyar. Gəlir ya arxamca uğraş hələ. Hələ buna bax, hələ buna. Mənə baxdı, Fənərlə gözünü çıxaracam sənə bu dəqiqə. Xiyar tu. Bir dənə əstə burda. Ay, məzələni siz əhatə eləmsiniz siz məni. Gəlir bu tərəfə. Gəlmə. Bizim oyuncuda bilirsiniz də. Götü xarabdır, götü qırılıb. Ona görə tullana bilmir. Və çox tez yorulur. Əsas odur ki, bu xiyarlardan birini təsadüfən gəlib özümü bu xiyarlardan birinə çırpmayım. Sonra aha. Random spawn olunurlar, belə başa düşürəm onlar. Nə qədəmdirlər? Buna bax, hamısı arxamıza gəlir. Cındır istər. Hədi gəlməyində maraqlı heç nə yoxdur. Gəlirlər, davam edirlər gəlməyi. Yəni, üstsüz şeydilər, həyatsız şeydilər bunlar. Daş. Nə gözəl daşdır.
Qaçmaq xeyir eləmir burada, deyin niyə? O kölgələr onlara kölgə deyək. Kölgələr riski çıxsalar, onlardan qaçmaq olmayacaq. Uy, bu nə dala? Bura nə dala? Mağaradır bura. Mağaradır, üzdür. Bu nə dala? 61N32M. Və hər yer rəngini dəyiş... Oy. Bu nədir? Bu nə belədir? Zamanda səyahət edirik. Tak, 61N32N. 61N... pis səslər çıxarma da. Buranı göstərir. 61N32N. Pis səslər çıxarma da, nə olar ki? Nəysə, ora açılmır. Ora prosto buranı göstərirdi ki, burada belə bir şey var, ged oradan kağız götür. Elə tökülmüş də. Qayıdıb bir də kağız axtarasıydım. Nax sənə baxlava. Gəl belə davam elək görür burada nə var. Nə olur olsun, bircə o kölgələrdən olmasın. Aha, nə qəşək yaşıllıqdır bura. İsti yerə oxşuyur. Bura qaydan kimi də yenə, şo, buz bağladı. Bilmirəm, ola bilər ki, xəritənin səhvidir və ya bağdı nəsə, işıqlanma ilə əlaqəli, hansısa effektlə əlaqəli. Və ya ola bilər ki, oyunun özü ilə nəzərdə tutulubdur ki, sən ora girəndə oralar belə duman içsin. Mağaranın içində normalda duman önünə gəlir. Gəzəndə gəzir, prosto biraz qeyri-təbii olur da. Amma məsəlçün gördünüz indi itdi duman. Ağ duman. Ağ duman biraz bizi narahat edir əslində. İmkan vermir, rahat sağa-sola baxa bilək. Tak, buradan, buradan davam edirik prosto. Ancaq irəli. Və qaçmırıq. Birdən o kölgələr gəlib qabağımıza çıxar. Söyməmək üçün özümü saxlayıram. Və nəsə risk çıxacaq. Nəsə də. Hiss eləmişəm də. Onu 5-ci nöqtəmdə müdəqə hiss eləyirəm ki, nəsə poxu çıxacaq buralarda. Özümü mənəvi hazırlamağa çalışırım da, yəni. Şef, vışqan yana gəldik, çıxdıq. Qırmızı vışqan. Nə gözəl. Gedə bilirik mi? Ala buradan. Mən belə başa düşdüm ki, biz bura düşsək, düşüb qalxa bilirik. Biz düşüb qalxa bilirik, yox. Elə bildim ki, biz bura düşsək, bir də qalxa bilməyəcəyik. O da yox, asan imiş. Vışqanı görürəm, deməli vışqaya tərəf gəlirik. Vışqa vəbşə xərtədə hardadır burada? Onu da bilmirik təbii ki, amma yəqin ki, şimalda olar da. Qaydanda bura gelərik onda, deməli. Bura qaydanda sola qaydarıq, buradan. Sağa buradır. Onsuz da çıxa bilmirik sağa. Ancaq soldur burada yol qalxmağa. Okey, yaxşı. Problem deyil. Və yenə duman gəldi. Bu dumanı yığışdırmaq olsaydı bircə. Çox babat olardı. Duman da deyil, qar boranıdır, nədir? Belə bir şeydir. Boran. Aha, bir dənə də mağara. Nə gözəl. Və 3 dənə yol var və mənim xərtəm yoxdur ki, mən biləm, mən hardayam. Sola, sağa yol var. Belə düz görürəm yol var. Burada belə. Bir də sola var. Sola 2 dənə yol var. Oğraşdıq deyə bu, bilirsiniz. Dayan. Belə çoxlu yol olan yer buradır bir dənə. Bəlkə elə, amma yox, bura deyil. Ola bilər ki, biz haradasa buralardayıq. Və ya, nə bilim. Düzün desəm, heç bilmirəm haradayıq. Təxminlərim belə yoxdur. Burası xəritəyə baxıram, görüm haralar açılmayıbdır da, yəni. Nəsə burada tapsaq, kəşf eləsək, işarə düşəcək onsuz da. Aha, nəsə sakitçilik. Aha, davam eləyək. Hələ ki, sakitçilikdir. O kölgə xiyarlar,
məncə onlar şeydir, tam ortada olur həmişə. Ortada mərkəzdə yığışırlar. Çünki hələ ki kənarda onları görməmişik. Görmüşüksə də mən çox böyük fasilə verdim əslində oyunda keçməkdə. Görmüşüksə də mənim yadımda deyil artıq ki, görmüşük ya yox. O nədir ala? Ədə Fox'dan da o tərəfə. Xiyara bax, lazım olan yeri Fox'danmır. Nəysə, siz o başı görün deyirəm, parıldayan yeri. Və yenə yolumu azdım. Ala, labirint deyilə bil. Oğraş deyilə bil labirintdir. Ha, hara gedim burdan, necə gedim? Bir də yolu kağız işdirəm. Sən öl, kağız eşdirəm. Bizim üstümüzdə, burada. 100% yuxarıdadır. Ya da ki, aşağıda. Buradan qalxa bilmirəm, təəssüf ki. Çünki oyunçumuz dediyim kimi bir yeri işləmir. Hoppana bilmir ona görə də. Ya da ki, rəxit. Qorxur sümükləri qırılacaq. Burası rəxit. Nə gəzir qarda boranlı bu vaxtı? Nəysə, eşitdiniz də yəqin ki, oralarda kağız səsi var və deməli, körpü ilə keçməliyik ora. Körpü gördüm mən. Daş körpü var. Yoxsa daş körpü deyil ala o. Yoxsa mənim fantaziyamdır yoxsa. Gördüm mən. Burası da uzaq başı belə kruq vurub qayıtmalıyıq onu götürmək üçün. Deməli, kağızları nə üçün yığırıq? Oyunun hekayəsini daha dərindən başa düşmək üçün. Və mən bura düşsəm, bir də qalxa bilməyəcəm, böyə başa düşürəm, hə? Nə gözəl. Düşdüm, tutaq ki, getdim oralara, aşağılara. Aşağılarda nə pox yiyəcəm mən? Kağızı görürəm əslində, bax, görürsünüz orada ağ bir şey var, görürsünüz parıldayır ortada. Oyun fokusdan sonra, bax, görürsünüz, işıq basan. Mən ora getməliyəm və bu arada buna baxın sizdənə, indi fikir verdim. Dağa baxın, dağ sümük formasındadır. Kəllə formasında. Qəşək, xoşuma gəldi. Burası sual. Mən indi buradan düşsəm, sonra peşman olmaram düşdüyümə. Belə getdiyimə. Oradan qalxış varmı ora? Yoxsa yox, yoxsa mən o bir tərəfdən getməliyəm ora. Çox maraqlıdır. Çox maraqlıdır. Qaydaq onda bəlkə o tərəfdən gedək. Əşi, nəysə, düşək. Düşək, düşək. Ancaq irəli. Bugün ancaq irəli gedirik. Dayı bilmirik nə olur. Nə olacaq axırı. Uzaq başı kurub vurarıq. Bütün xərd. Vay, kağız eşdirəm burada yenə. Ay, sağ ol. Bir dənə də kağız orada. Əla. Əsas məsələ o kağıza gedib necə çataraq? Necə çataq? Ayda, kağızdan hamısı yuxarıda olur, hündürdə olur. Aha, yox, düz gəldik deyəsən. Deyəsən, fisiyotaki düz gəldik. Və nəsə, eşdim, desə deməli buralarda... Və o nədir? Parıldayan daşlardır. Nəsə, eşitdimsə deməli nəsə pox var buralarda. Qəşək, körpünü gördüm. Biz ora çıxmaq istədiyimiz yerə buradan qalxırıq deyəsən, hə? Bax, kəllə. Görürsünüz, yaxından daha çox kəllə yoxşur. Yox, yaxşıdır. Yaxşı, yaxşı qutardıq. Aa, dağların hamısı kəllədir. Buna bax. 1, 2, 3, 4, o başdakı 5. İnsan üzü var burada vabşi. Ya mən də şizofren olmuşam. Aa, bu vabşi qorxuludur. Buna bax bir dənə. Gözdür burada, görə bir başa. Və buradan o tərəfə keçmək olur. Götür görüm.
Nəhayət çatmışıq. 7 səhər 7-dir. Uşaqlar, bunu da beləcə saxlayıram. Kimə maraqlıdırsa pauzaya qoyun, saxlayın, baxın, oxuyun. Bu oyunun əsas süjet xəttidir. Hər ehtimala qarşı rus dilində də göstərirəm. Deməli bir dənə bu ekspedisiyanın iştirakçısıdır qız. Bura necə çatdıqlarından danışırlar ki, yəni səhər biz bura çatdıq. Orada bizi xoş qarşıladılar, burada xoş qarşılamadılar. Hansısa bir alkaş bunlara şər atır. Orada polis qarışır deyə həll eləyirlər məsələni. Və burada kağız səsi eşidirəm. Hə, əla. Keçdim. Ay bilə, elə bildim düşəcəm ora. Yuh. Yuh. Götür bu kağızı da. Aha. Bunu da yaxınlaşdırıram. Türk dilində buradır. Bu da rus dilində. SSR anomaliyalar anomaliyalar haqqında 53-50-53 arasında anomaliyalar İqarka şəhəri yanında. Aha, şahidlər aradan qaldırılıb 1957 oktyabr. 503-cü lagerin yerləşdiyi tezlikdə nə bilimdə qeyri-adi bir qüvvə, partlayış, 42 dənə işçi öldü, bədənlər buxarlandı, kölgələr qaldı, ancaq deyilənə, elə yəqin ki bu kölgələrdir, gəzən kölgələrdir. Sonraki 1953-də oldu, 12 dənə insanın bədəni prosta dondu, donub qalıb. Bədənlərini kəsdilər, baxdılar ki, sən demə bunlar hamısı ölüb. Bədənlər yer 12 dənə işçinin bədəni bir anlıq dondu qaldı. Açıb kəsdilər, baxdılar ki, ölüblər onlar artıq. Okey. Allah rəhmət eləsin. Və biz ara gedirik belə. Hə, heç nə, kuru qurmalı olacaq. Bir də təzən qaydarıq ora. Körpü ilə də keçirik o parıldayan daşlar tərəfə. Düzdür, istəmirəm amma parıldayan daşlar tərəfə getmək, çünki parıldayan daşlardan insana xeyir gəlmir. Amma məcburuq. Ki, süjet xəttini davam elətdirək. Bu arada bu dağlar mənim xoşuma gəldi, çox maraqlıdır. Bax, o daş tərəfə getməliyik. Məktubda gördünüz, birində, hə, deyirdim, birində bu ekspedisiyanın üzvlərindən birinin qeydi idi, gündəliyindən idi ki, bəs çatdıq, bizi bəzi yerdə xoş qarşıladılar, bəzi yerlərdə yox, zırt-pırt. Digər kağız isə hansısa bir anomaliyanın baş verməsi haqqında hesabat idi. Şahidləri aradan qaldırıblar. Birində 42 nəfər ölüb, 1950-də 53-də 12 nəfər donub qalıb. Yerində bədəni kəsiblər, baxıblar ki, insanı artıq ölüb. Yəni və heç bir şey. Maraqlı hadisələr baş verir. Yaxşı. Və buralarda kölgələr olacaq. Çünki kölgələr məntiqə görə elə yerdə olur. Hansında ki, biz rahat şəkildə tərpənə bilək. Qaça bilək onlardan. Burası sual. Mən buradan sola gedim, sağa gedim. Kağızları aradan tapmışıq biz. Kağızlar xərtəyə nə düş? Aha, bu burada düşüb xərtəyə. Ha, yaxşı. Biz buradan deməli bu tərəfə getsək mərkəzə çıxırıq. Bu tərəfə getsək tupikdir. Buradan o yüzden gedə bilmirik. Gəlin sola gedək. Sağa çünki getsək o xiyar gədələr oradadır. Onların əlinə düşmək istəmirəm sırazı. Əslində xiyar gədələr burada da ola bilər. Axtarıram bu dəqiq onları mən. Kölgə, nəysə. Nəysə, kreativ söhüşlərimdən kreativ ad qoymaq istəyirdim, amma qorxuram ki, söhüş söhürəm, sonra bunu sansörləmək lazım olacaq, sonra dəqiqəni yadımdan çıxaracam. Özümü iş artırmayım. Aha, bura meşədir. Deməsəydim, bilməyəcəkdirsə, meşədir bura. Nə oldu ala? Dondu oyun bir anlıq. Nəsə pox var deməli. Oyun dondusa nəsə pox var.
Burası... Bu ne de la? Daş. Ala bu oyunda daşlar niye böyle korkuludur? Arxama çönməyə də qorxuram əslində. Belə yuxarı ilə də gedə bilərik. Əslində yuxarı ilə aşağıdakı yol eyni yoldur. Sadəcə biri yuxarıdan gedir, o birisi aşağıdan. Bax gördünüz. Aşağı yuxarı eyni yoldur. Çaşdırmaq üçün qoyublar sadəcə. Yaxşı şey yox. Nə oldu? Biz şimala dirənmədik gedib. Aha, nə gözəl, nə gözəl, duman qayıtdı. Aha, parıldayan ışıqlar görürəm. Parıldayan daşa gev çatdıq elə biz. Hə, indi hazır olun, buralarda o xiyarlar olacaq bir dəqiqə. Kölgələr. 100% olacaq buralarda. Açıq sahə, tembolədə yəni. Parıldayan orada nəsə var, yanan parıldayan. Buralarda gəzirlər. Hep post hələ ki xəbərim yoxdur. Hardadırlar. Çıxacaqlar, çıxacaqlar. Problem deyil. Aha, orada nəsə yanır. Yol göstərir ki, Septim, gəl bu tərəfə. Gəl ay Septim deyir. Gəl, qorxma, gəl. Burada istidir, burada nəsə yanır. Yaxşı, gedək. Bu qədər israr eləyirsinizsə, yəni İşıq falan da yandırmışsınız da, mənə istiqamət də göstərmişsiniz. Mən sizdə niyə gözlədim ki? Gör nə qəşək, buna bax, səliqəli mahnı dayandı. Aha, aha, tüklərim biz-biz oldu, gözəl. Mahnı dayandısa, nəsə ağzımıza... Pox qoyacaqlar bir dəqiqə. Gedək. Gedək, gedək, gedək. Gedək, 5-ci nöqtəmizə priklüçeniya tapaq. Aa, nə gözəl. Bir nənə siz buranın interyerinə, bəzəklərinə baxın. Görün, nə gözəl bəzəkləri var buranın. Xüsusilə mən gələcəm deyə belə qəşəb bəzəklər düzüblər. Bilirlər ki, kəllə sümüklərdən xoşum gəlir. Yəni, bayaq dağlara baxdım, dağlara verdiyim reaksiyadan gördünüz də yəni. Görün, sağ olsunlar. Bax, nə qonaqpərvər yerdir bura. Bax, hər yeri sümüklə bəziyiblər. Hər yeri bəziyiblər mənim gəlişimə. Mənim gəlişimin şərəfinə. Mən prosta sualım var ki, mən bura çıxaram birdən təzdən mənə bütün xəritəni kruq vurdurmaz ki o. Yəni mən çünki oralarda döngələr çoxdur. Xəritəyə baxın, boşluq falan döngələr çoxdur. Mən o döngələrə görə sonra qayıtmalıyam, axtarmalıyam, nəm kağız falan. Oyunu full 100% keçməyə çalışmayacam, amma mümkün... Mənə gəlsən. Hə, sənə gəlirəm. Hə, çalışacağım maksimum məlumat əldə edeyim sizin üçün, maksimum kağız tapım ki, siz sujet xəttindən daha dərinə biləsiniz, daha dərinə girə biləsiniz sujet xəttinə. Uzaqbaşı olmasa, özünüz araşdırmalı olasınız. Nə qəşək bəzəklər var, bu nə dala? Oy, kəllə sümüyü görürəm orada, yenə dağ sümüyü. Hə, içimizdəki, bizim qulağımızda oynayan bir dənə səs var, deyir, bana mı geliyorsun, sən oradasansa sana gəliyoruz. Gəliyoruz, bizə çay süz, biz gəliyoruz. Gəlib çüt-çüt oturuyoruz, sonra da yavaş-yavaş gidiyoruz, qaydıyoruz. Aha, ilişdim qaldım, aha, yox, ilişmədim. Mənə maraqlıdır, hara gedirik biz? O daşlar nədir görəsən, haqqıdan parıldayan? Aha. Aha. Yəni, deyir Septim, düş, amma geri qayıtmağa yol yoxdur. Naxt geri qayıdarsan. Yaxşı, onsa da lazım deyil, belə başa düşürəm. Belə lazım da deyil mənə sizin qayıtmağınız, qaytarmağınız məni. Hə, heç nə. Şo, gəldik, çatdıq. İlişdik, qaldıq. Ay, yox, qalmadıq, ilişdik, pardon. Bunu görməmişdim. Yaxşı, dağın qırağından... Ay, blədədi, tüklərim biz-biz oldu axı bir səsə. Ay, yox, şüyürəm, ona görə biz-biz oldu.
Gedim futbolkadan zaten geyinim. Maykada oturup oyun çekirəm. Nə gözəl. Oyunun içində özü də qarır falan. Özüm şüyürəm baxıb. Nəysə o qız xoşuma gəlmədi mənim. Amma o ağ ruhlar qəşəy ruhlardır. Ha. Onlar adi insanların ruhlardır. Kölgələr deyil onlar. Onlardan bizə ziyan gəlmir. Bizə nə pox gəlirsə o qara kölgələrdən gəlir. Aha. Görürsünüz kölgə gəzir burada uğraş. Cındırız. Arxamızdadır 100%. Bax indi mən burası çönmürəm. Ya da çönüm. Yox, oralarda qaldı. Özü də elədi ki, orada su damcılıyır. Hər dəqiqə görmək hər bucaqdan görmək olmurdu onu. Aha, nə deyir bu? 10N57Y 10N57E. Bunları sən mənə verirsən, okey. Amma mən ora gedib çıxa bilmirəm axı. 10E 10E 57N 10E 10 10 10 amıq 10 57. Aha, buralarda bir yerdə. Ay heç nə də, yəni yolun sonunda. Çox lazımlı məlumat idi. Çox gözvə. Mən deyirəm özüm harda, yəni heç xəbərim yoxdur. Qaldı bir də şimala gedəcəm. 10E 10Y. Aha, mədəni şəkildə pilləkən qoyublar ki, yuxarı qalx. Yaxşı. Nəsə yenə dondu, yenə nəsə pox olur. Yenə barmaqlar oxşayır, fikir verin. Nə qəribə yerdir bura. Gəldik ki, bura nəsə mistik bir yerdir. Ruh görürük orada, bizi qorxudur. Kağız səsi eşidirəm. Ay xanım, nərdəsin deyir. Haradasan az deyir. Belə təzikli mahnı qoyma də. Oğraş deyə oyun. Tak, mən kağız səs eşidirəm. Burası belə baş açıram, bura düşməliyəm. Ay, nə gözəl. Kölgə də gəldi çıxdı. Ay, nə gözəl. Ay, mükəmməl. Mükəmməl. Super. Mən kağız arda eşidirəm. Nə? Xiyarara getdi ola. Allah xiyar incəniz buradaydı. Düz xiyarın qucağına düşdüm elə. Bura çıxa bilmirəm, ha, nə gözəl. Kağız səsi eşidirəm, amma ay, şo, kağız buradadır. Şo, şükür, kağız buradadır. Aha. Gündəliyin davamı. Ha, qızın gündəliyindən vabşim deyir ki, ora çatdıq, bura çatdıq, bıçaq görürəm burada. Ora çatdıq, bura çatdıq, ora zor, bura zor. Falan adamlar zor. Və bizə xəritənin göstərdiyi yerdən bir şey götürdük. Kağızı. Gözəl. Bu yuxarıdır, biz buradayıq. Və biz aşağı düşdük, yuxarı qalxmalıyıq necəsə yenə. Prosto xiyar hara getdi kölgə? Kölgə hara getdi vabşi? Bu gəldi belə birdən fırt elədi, yox oldu. Oyun özü bizi təhqir edir. Məzələnir oyun bizlə. Oyun cidden məzələnir.
Mənə necə çıxım ora? Hə, çömələ bilirəm də, hə, çömələ bilirəm. Çömələməyi bildiyimi yadımdan çıxarmışam. 11N55Y. Y bu, Y. 11N. 55Y. Və bura nədir? Məzələnsən sən bizlə? Aha, iki dənə yol var. Biri buradan, biri buradan. Gəlin bizə işıqlanmış yola gedək. Məsaj sujet xəttidir əsr. Kağız eşdirəm. Ya yox, kağız deyil, ala şey yanır. Bu arada burada heç kim yaşamırsa, bunlar kim yandırıb qoyub? Verdiyim suala bax. Kölgələr qoyub. Aha. Bəzəklər, bəzəklər, bəzəklər. Xoşuma gəldi bəzəklər. Sağ olun, çox sağ olun. Minnətdaram məni bu gözəl yerə dəvət elədiyiniz üçün. Gəldim, nəhayət çıxdım. Ay, nə gözəldir buralar. Ay, nə gözəldir və qolum sudruqa tutdu. Niyə? Kağız səs eşdirəm. Mən indi bura çıxsam. Oy, blə, sümük deyə hamsancaq. Bura nə dala? Bu nədə ola? Rahat da yerin. Buna bax, hamısı insan sümüklərdir. Bura nədir belə? Bula. Buram belə screenshot. Belə bir dənə də screenshot. Nə bilim, kağızı götürək. Sümüklər tanrısının nə bilim nəyi. Qobdan buranı oxuyayım. 28 serralar 9. Hə, deməli, uşaqlar, burada kağızlar 3 yerə bölünür. Bir sənədlər, 2 itmiş, düşmüş komandanın gündəliyin kağızları, vərəqləri. Və 3 mənim dəftərim, yəni mən oyunçu olaraq. 28 fevral 1959 çoxdan da izdə tapa bilmirdim, gah itirdilər, gah tapırdım, elə bil ki zərər çəkmişlər, elə bil ki deyir tərpənirdilər də, yəni şeylər. Sonra aha, hər şey mən çaşdırırdı, axırda çaşıb qalmışdım, sonradan kiçik tarla tapdım. Orada bir jurnal var idi, elə bil kimsə jurnalı mənim üçün xüsusilə qoymuşdu. Jurnal ekspedisiyanın üzvlərinin idi, onlar özlərinin sənədlərini ora yazırdılar. Belə qeyri-adi yazılar da var idi, hansılarını ki seçə bilmirdim. Ola bilər ki, qaranlıqda yazıblar onları. Ola bilər ki, işdə kömək eləyəcək. Jurnalı bu hesabatın yanına əlavə edirəm. Və indi çıxırıq. Hokkalar başlayır. Bax, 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 bax. Ooo, sevirəm səni. Çox sağ ol. Ay, nə gözəl. Ay, nə gözəl. Septem öl burada qal. Yəni, dedikləri odur. Və ağ dumandan qaçmalıyam belə başa düşdüyüm qədər. Oy, oy. Hə, qız bizə gözləyir. Xanım, xanım. Oy, başıma daş düşdü eləmə. Başıma daş düşdü. Dözən deyən kim qarğış eləmişdi eləmə. Xanım. Tak, bunun üstündən, bunun üstündən qəşək. Davam elə, davam elə, davam elə.
Oy, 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 başıma daş düşəcək bir dəqiqə. Oy! Hala xəritənin altına düşdüm. Xəritənin altına düşmüşdüm burada, bilmirəm niyə. Ya oyunun bug'ı idi o. Mən düşməməli idim orada xəritənin altına. Ona görə hər ehtimala qarşı qıraqla gedim. Nə oldu hala, nə oldu belə həyəcanlı mahnı oxuduk. Lap acıdım ya bu mahnıdan. Bak aşağıya gitme deyir. Aha yazıldı, kaydediliyor. Bir zähmet de yani bir zähmet. Minnettarım. Aha. Şimaldaki buradaki yerde yatdıq. Hə, bura. Burada da bir aradasa kağız olmalıdır. Çünkü iki tane işare verilmişti. Demeli bura qayıdı bir de hansısa kağız axtarmalıyam. Ne güzel. Əla. Əla. Kef. Bomba.